Bakı sığorta. Yarım çıx yox, tam sığorta. Nəlimə üçün deyim ki, yaylarla bağlı, ümumiyyətlə asqılarla bağlı da belə deyək. Bir də cəməlli ya beynəlxalq ya milli standart yoxdur, görməmişəm. Belə standart yoxdur, belə normativ yoxdur. Amma təcrübədə necədir? Məsələn, tək bizim ölkədə yox, dünyanın bir iki ölkəsində mən baxmışam. Bir qayda olaraq istehsalçının da yanaşmasını əsas götürürlər də. Məsələn, bu markanı istehsal edən zavod hansı asqını qoyur? Yəni, hansı texniki göstəricilərə malik asqını qoyur? Bax, o asqını, o həmin istehsalçının da texniki göstəricilərindən ciddi surətdə kənara çıxartmaq normativi pozmaq kimi qiymətləndirilir. Bizdə təcrübədə də belədir. Görürsün, məsələn, məsəl üçün, vazın yayın kəsəndə vazın buradakı distributorundan, yəni rəsmi təmsilçisindən bir arayış alırlar, yəni Rusiyadan bir arayış alırlar, şimdə fər olmalıdır. Amma standart yoxdur, normativ yoxdur. Və sadəcə bir məsləhət görürüm sizə, yay kəstirmək təhlükəlidir, qardaş. Normativ o tərəf dursun. Elə, yəni, mövzumuza uyğundur həm də. Bəli, praktik olaraq bu yay kəstirmək məsələsində yanaşsaq, onu sübut eləmək çətindir ki, burada normativ pozub. Onun ötürü texniki ekspertisi falan. Amma bunu nəzərə alın ki, təhlükəlidir. Çünki nəqliyyat vasitəsinin asqılarının vəziyyəti belə deyək, dayanıqlığına təsir eləyir, tormozlanmaya təsir eləyir, sükan idarə mexanizminə təsir eləyir. O ciddi məsələdir, yükün paylanmasına təsir eləyir. Ona görə də onlarla zarafat eləməyin.